AFFA-nın intizam komitəsinin iclası keçirilib. Yığıncaqda danışılmış oyunlar müzakirə edilib. Müzakirələrdən sonra müvafiq qərarlar verilib. Beləliklə, Samir Hüseynov danışılmış oyunların təşkil edilməsinə görə futbolla bağlı hər hansı fəaliyyətdən ömürlük məhrum edilib. Onun AFFA və PFL bayrağı altında keçirilən oyunlarda stadiona daxil olmağına qadağa qoyulub. 6 futbolcu isə danışılmış oyunlar barədə məlumatı olub, müvafiq orqanlara məlumat vermədiyinə görə cəzalanıb. Beləliklə, MOEK-in futbolçuları Kamil Hüseynov, İlham Allahverdiyev, Rüstəm Rüstəmov, Qabil Sabirli, Elşan Veysov, həmçinin əvvəl bu klubda çıxış etmiş, hazırda Araz Naxçıvanın qapıçısı olan Fərman Bayramovun 1 il 6 ay şərt olmaqla 2 il müddətində futbol ilə əlaqədar hər hansı fəaliyyətlə məşğul olmağına qadağa qoyulub.